Türkiyədə saxlanılan Azərbaycanlı iş adamı Mübariz Mənsum mübarizində həbs qərarı çıxarılıb. Palma Şikayələr Qrupunun prezidenti hakim qarşısına çıxarılıb. Məhkəmə qərarı ilə Mübariz Mənsum mübarizində həbs qətimkan tədbiri seçilib. İş adamının meneceri Nuray Nurcihan Pekir isə sərbəst buraxılıb. Mübariz Mənsumov və meneceri İstanbul Ədalət Sarayına aparılarkən çəkilən kadrlar yayılıb. Xatırladaq ki, Mübariz Mənsumov martın 15-də İstanbul Prokurorluğu tərəfindən FETÖ ilə bağlı araşdırma çərçivəsində saxlanılıb. Həmin gün iş adamına məxsus evlərdə axtarış aparılıb.